müzakirəmizi davam eləyəcəyik başqa bir mövzuyla, osteopat həkimimizlə birlikdə. Əslində biz oynaq ağrıları, ümumiyyətlə ayaq hərəkət sistemi ağrılarından danışanda mütləq revmatologiya yadımıza düşür və doktorumuzun revmatolog, osteopat olması işimizi biraz da rahata bağlayır ki, revmatoloji xəstəliklər əsnasında da bunların öhdəsindən necə gəlmək olar, toxuna biləcəyik. Yeri gəlmişkən biz bugün çalışacağıq hər yaş üzrə oynaq xəstəlikləri, ayaq hərəkət sisteminin problemlərinə toxunaq. Suallar olan hər kəsi eşidə bilərik. Efrimizin nömrələri aktivdir. Doktorumuza sizə təqdim edirəm ki, müzakirəmizə başlayaq. Terapevt revmatolog Əli Əlizadə Azərbaycan Tibb Universitetində təhsil alıb. Almaniyada Beynəlxalq Homotoksikologiya və Antihomotoksikologiya, İsveçrənin Paracelsus Akademiyasında revmatologiya üzrə kurslarda iştirak edib. Eyni zamanda Mayamed Klinikası Vertex Revmatologiya və Osteopatiya Mərkəzinin rəhbəri. Doktor, buyurun. Hoş geldiniz. Hər vaxtınız xeyir olsun. Hoş gördük. Bayramlarınız mübarək. Çərşənbələri yola saldıq. Novruz gəldi. Bəli. Buyurun. Qış da gəldi. Qış da gəldi. Axır ki, qış gəldi, amma gec gəldi. Bəzən mən insanların o yazdıqları kommentləri oxuyuram, çox ləzzət edir. Bizim insanlar yaradıcıdır axı. Hər dövrə, hər hadisəyə öz yanaşmasını göstərir. Şaxta baba düzəldib səməni qoymaq. Hə, deyir, yeni ilə girmişdik bahar havasında, indi bahara giririk qış havasında. Nə olar, can sağlığı olsun, qalanı düzələr. Bəli, əsas can sağlığıdır. Bəli. Qalan bütün problemlərin həlli mümkündür, əgər can sağlığı olarsa. Yəni, doktor, biz yaşa görə danışacaq oynaq problemləri, dayaq hərəkət sisteminin problemləri və sizin sahəniz elə bir geniş sahədir ki, revmatoloji problemlərdə nəzir çəkən insanları da siz görə bilirsiniz və müalicə eləyə bilirsiniz. Bəli, bütün revmatoloji problem, revmatoloji biraz geniş anlamda, amma sırf burada oynaq problemlərindən söhbət gedəcəksə, verdiyi fəsadlardan. Hansı yaşlarda daha çox özünü göstərir və ən çox hansı yaş aralarında oynaq ağrılarına rast gəlmək mümkündür? Bu, bütün yaş intervalında rast gəlmək mümkündür. Yəni, 2-3 yaşından tutmuş, bəli, daha 99 yaşa qədər. Yaxşı, doktor, 2 yaşında uşağın oynağı niyə ağrısın axı? Burada autoimmun xəstəliklər uzbatından baş verən, əgər anadan gəlmə hansısa çatmamazlığı nəzərə almasaq, anadan gəlmə oynaq problemləri, ətrafların uzunluqlarında problemlər, onurğa problemləri uzbatından da ağrılar baş verə bilir. Anatomik qısalığın olması, çanağın disfunksiyaları və s. Onlar yoxdursa? Onlar yoxdursa, autoimmun xəstəliklər və yaxud da hansı iltihab proseslər uzbatından. Məsələn, autoimmun dediyimiz? Yuvenil revmatoid artrit. Autoimmun xəstəliklərin, uşaqlarda baş verən autoimmun xəstəliklərin demək olar ki, ən geniş yayılmışı. 2-3 yaşından başlaya bilir və 2-3 yaşından da başlayanda o qədər agresiv sürətdə başlayır ki, bu xəstəlik əsasən çox nadir hallarda ləng gedişli olur. Əsasən kəskin və yarım kəskin və kəskin gedişli formasına rast gəlinir. Və 2-3 yaşından uşaqlarda artıq oynaqlarda şişkinlik, iltihab nəticəsində ağrıların olması, gün ərzində hərəkətin məhdudluğu və qısa bir müddət ərzində əgər həkimə müraciət etməzlərsə və yaxud da ki, düzgün müalicə aparılmazsa, hətta 6 ay, 1 il ərzində artıq ətrafın kontrakturasının baş verməsi, kontraktura nə deməkdir? Yəni, oynağın biri artıq işləmir. Doktor, bu hansı formada başlayır? Zəhmət olmasa bunu valideynlərə deyək. Məsələn, bir oynaqdan mı olur, yoxsa paralel olaraq mı gedir? Necədir bu? Yəni, ağrılar bir neçə oynaqda olur, amma iltihablaşma və kontrakturalar uşaqlarda əsasən bir çox hallarda daha çox ehtimal bir oynaqda baş verir. Ağırlaşmalar bir oynaqda bir üzə verə bilir. Maraqlıdır. Amma hər iki oynaqda da baş verə bilir və daha çox ehtimal diz oynaqlarında ağırlaşmalar verir. Az hallarda bu çanaq oynağında və digər oynaqlarda baş verməsi. Demək olar ki, yuvenil revmatoid artritlərin 50%-dən yuxarısı uşaqlarda diz oynaqlarında artrit fəsadlaşmaya, kontrakturiya gətirib çıxaran hallardır. Doktor, uşaq yaşlarda səbəb yalnız budurmu? Xeyr. Hansısa bayaqlar dedim, anatomik qısalığın olması,
anatomik kısalıq ne demektir? Aha. Var fizyoloji kısalıq, bir de var anatomik kısalıq. Yani sümüğün özünün ölçüsünün kısa olması. Eğer panoram rengen olunan zaman aşağı etrafların birinde diğerine nispeten kısalıq baş verir. Bu hal yukarı etraflarda da baş verebilir. Ama yukarı etrafta olduqda o kadar da büyük ağrılar vermir. Çünkü kısalığın olması ancak vizual olarak nezere çarpır. Aşağı etraflarda kısalık olduqda isə biraz sonra artık uşaq aktif hareketler etmeye başlayarken artık tez yorulmalar, halsızlıklar ve demeli ağrılara getirip çıxarır. Uşaq biraz yol kaçan kimi 3 yaşında, 2 yaşından 3 yaşından sonra uşaqda artık aktivlik derecesi artır. Ve bu zaman artık bir kadar hareket ettikten sonra uşaq yaşlılarına nispeten daha tez yorulur, tez oturur. Otur, bunu aradan kaldırmak olur mu yoksa artık? Hansa bir yaşta ve derecesinden asıl olarak ölçülerde az bir miqdarda fərq olduqda 9-10 yaşa kadar osteopatik prosedurlarla bunu getirip çıxarma olur. Ama fərq böyük olduqda anatomik kısalıqda bu demeli, problemi ancaq cerrahi yollardan kaldırmak olur. Sonra ağrılara getirip çıxaran səbəblərdən bir anadan gelme displaziyalardır. Bu çanak oynaqlarında displaziyaların olması veya da ki bu çıxığın olması, bu çıxığında vaxtında düzgün əməliyyat olunmayıbsa sonradan fəsadlaşması baş verə bilir, ağırlaşmalar kimi ağırlar baş verir və yaxud da ki displaziyalarda dərəcəsi nasıl olaraq müalicələri aparılmalıdır. Vaxtında, uşaq vaxtı əgər büküşlər simmetrik deyilsə, burada artıq problemin uşağın problemi var deməkdir. Hələ uşaq yeriməmişdən qabaq. Və uşaqlarda oynaq ağrılarını gətirib çıxaran səbəblərdən biri də uşaq hələ iməkləməyə başlama, yeriməyə başlamazdan öncə valideynlərin o yürütkəz deyilir, uşağı otuzdururlar. Ki bu iki səbəbdən eləyirlər bunu valideynlər əsasən. Biri uşaq yeriməyə ilk yerişini görmək həvəsi, ki uşağı bir qamətin düz görmək, ayaq üstə görmək, uşaq özü də sevinir ki ayaq üstə durur, barmağının birini vurmaqla hərəkətə başlayır. Və ikinci səbəb də odur ki, biraz o yeni yer iməkləməyə başlayan uşaqlar ki başlayır evi töküşdürməyə, her şeyi dağıdıb töhməyə. Ondan xilas olmaq üçün uşağı otuzdururlar, nə əli hisara çatmır, nə özü oradan düşə bilmir, inə bilmir, nə də elə özü də həvəsiyir, evin içində qaçır o tərəf bu tərəfə, qaçmır, daha doğrusu sürünür, diyirlənir təkərin üzərində. Və bu da gələcəkdə uşaqda hansısa oynaq çatmazlığına gətirib çıxara bilir. Hansı çatmazlıqlara? Əvvəla birinci səbəb burada olur axil vətərinin qısa olması. Uşaq birazdan sonra artıq özü sərbəst yeriməyə başlayarkən daha çox xoşlayır pəncərin üstündə yeriməyə bu cür uşaqlar. İkinci gətirib çıxaran və hətta bəzən onu yanlışlıqla əməliyyat deyirlər ki, axil vətər uzadılması bu kiçik yaş qrupunda hətta 5-6 yaşa qədər çox asanlıqla əllə prosedurla açıla biləsi bir problemdir. İkinci gətirib çıxardığı fəsadlardan biri əyri pəncəlikdir. Uşaq yeriyərkən pəncəsini əyri qoyur. Bu artıq bu çanaq oynağında ya displaziyaların əmələ gəlməsinə ya çanağın torsiyasının, yəni burulmasının əmələ gəlməsinə səbəb olub deməkdir. Uşaq yeriyərkən pəncərini, ayı pəncəsi kimi bir pəncəsini və yaxud hər iki pəncərini əyri qoymağa başlayır. Bu da biraz sonra artıq, bir neçə il sonra artıq həm ya burada iki hal baş verə bilir. Uşaq pəncəsini ya içəri qoya bilir, ya da pəncərini tamamilə açıq vəziyyətdə çölə qoya bilir. Bəli, burada çanaqda deməli, rotasiya hansı tərəfə getməsindən asılı olaraq hər iki halın olması mümkündür. Bu hallarda sonradan artıq yastı pəncəliyin əmələ gəlməsinə və yaxud da ki, əyri pəncə olmasına gətirib çıxardığın səbəblərdən biridir. Hansı ki, bu cür uşaqlarda biraz yürürkən yaşıtlarına nisbətən daha tez deməli, yorulurlar, daha kiçik maniyelere belə ilişib yıxıla bilirlər. Hətta 5-6 yaşında uşaq, məsələn, məktəbə gedən uşaq, hətta kiçik bir maniyeyə görmədim, yıxıldım deyir, çox tez-tez ilişirlər belə uşaqlar, əyri pəncə olan uşaqlar. İlə anatomik kısalıq olanlar da hətta o pəncənin normal yeriş adımın olmaması ucubatından sonradan bu tez-tez büdrü yıxılmalara gətirib çıxara bilir. Və bu hallarda gələcəkdə artıq çanağın düzgün dayanmaması, simmetrik formalaşmaması ucubatından ikincili olaraq skaliozun əmələ gəlməsinə səbəb olan amillərdəndir. Çünki uşağın əgər bir pəncəni əyri qoyursa, burada çanaq taraz dayana bilməz, nisbətən əyri dayanır.
Hatta uşağı bəli, qamət pozulur. Bir az sonra 6-7 yaşından sonra artık uşaqda yüngül skalyoz əlamətləri baş verir ki, 1-2 ildən sonra artık onurğa dilatasiya ve skalyoz xəstəliyi. Hatta 8-9 yaşından sonra bu daha qabarıq bir üzə verir. Bəzən valideynlər deyirlər ki, heç nəyə yox idi. 9 yaşından sonra qəflətən uşaq uzanmağa başlayarkən əyildi. Boyatma dönemində əyilmədi. Əksində elə əvvəldən onun bünövrəsi qoyulmuşdu. Sadəcə boyatma döneminde daha qabarıq görünür, daha tez. Bu boyatma dönemine kadar onun eğer müalicəsi bir neçə gün təşkil edirsə, ancaq boyatdıqdan sonra, qabarıq gözə çarpanda, rotasiya açdıqdan sonra onun müalicəsi aylarla, bəzən illərlə davam edə bilir. Yəni bu o anı qaçırmamaq lazımdır. Deməli, ki. Deməli skalyozların keçid dövründə çoxalmasının əsası var. Bir neçə səbəbdən skalyoz xəstəliyi əmələ gələ bilər. Yəni bunu bir başqa bir tamam skalyoz xəstəliyi bir verilişin mövzusudur. Səbəblərdən biri də bu ola bilir. Biri. Aydındır. Hətta orada skalyoz elə bir problemdir ki, uşaqlarda da mədə bağırsaq problem olduqda belə skalyoza gətirib çıxaran amillər sırasında durur. Yəni onurğanın rotasiyası, bütün daxil orqanlar onurğadan sallaşır. Orada səbəblər bir çoxdur. Yuxarı boyun fəqərlərindən, yəni döş fəqərlərindən rotasiyası zamanı baş verən skalyozlar, bel fəqərləri uzbatından, çanağın uzbatından hansısa səbəbdən bu xəstəlik baş verir. İdiopatik skalyozlar o tamam başqa bir məsələdir. Anadan gəlmə uşaq artıq skalyozla doğulmuş olur. Bu tamam başqa bir məsələdir. Bu barədə bir başqa verilişdə danışarıq. Sonrakı etapdə oynaq ağrıları. Biraz yetkinlik yaşına çatdıqdan sonra oynaq ağrılarına gətirib çıxaran səbəblər, yetkinlik yaşına çatmaqda olan 10-15 yaş arasında götürək. 10-15 yaşlar arasında da oynaq ağrıları, bəli, bu yuvenil reumatoid artritin biraz gecikmiş, artıq 9 yaşdan sonra, 10 yaşdan sonra da başlayan formaları var. İkincili olaraq uşaqların bu aktiv dövründə hansı aldıqları travma nəticəsində oynağın problemləri baş verə bilər. Oğlan uşaqlarında daha çox rast gəlinir. Özgüd Schleicher sindromu, deməli tibyanın qabarıqlığının nisbi aralanması nəticəsində uşaqlarda dizin aşağı hissəsində, oynaq boşluğunda deyil, dizin aşağı qabarıq hissəsində şiddətli ağrılar baş verir. Bu daha çox rast gəlinir oğlan uşaqlarında futbol oynadıqdan sonra və yaxud diz üstə yıxıldıqdan sonra rast gəlinir. Bu da elə bir çox güclü ağrılarla müşahidə olunur. Uşağın hətta yeriməsinə belə mani olur. Bir müddət qaça bilmir. Bunun müalicəsi çox asanlıqla gedir. Tez bir zamanda da tam müalicəsinə qovuşması mümkündür. Tam sağalmasına, sağlamlığına qovuşmaq mümkündür. Əgər tamamilə oradan qopmayıbsa, qopubsa bu cərrahə əməliyyatdır. Yəni qopması çox nadir hallarda rast gəlinən məsələdir. Deyərdim ki, bütün Özgüd Schleicher sindromu ilə olan xəstələrin 1%-ni təşkil edir, ya eləmir. Yəni o qədər çox kiçik faizdir. Doktor, mən istəyirdim bu idman dönəmində bir qədər dayanaq. Həm qızlarda, həm oğlanlarda adətən bu yeniyetməlik dövründə valideynlər həvəsli olur idmana. Nə bilim, üzgüçülüyü, futbolu, basketbolu. Yəni harasa bir yeri yönəldirlər. Yəni uşağın dönəmdə, aktivliyini artırmaq üçün lazımdır. Birində bax məsələn skalyoz ortaya çıxır, birində boyun ağrıları ortaya çıxır. Ən çox oğlanlarda dediyiniz kimi diz ağrıları ortaya çıxır. Məsələn, o qaçış eləyəcək, hərəkət eləyəcəksə, əksərən mən məsələn çox eşidirəm ətrafda valideynlərdən ki, dizində ağrılar başladı. Bax bu nəyə bağlı olur? Bu hansı yaşda baş verməsindən çox asılıdır. Və qeyri-adekvat fiziki yükləmə dediyimiz bir amil vardır. 9-15 arası götürün. Bilirsiniz necədir? 9 yaşına qədər heç bir aktivlik olmayan uşaq. Bilirsiniz ki, ümumiyyətlə evdə əgər uşaq bəzən müraciət edirlər ki, bu uşaq heç bir yerdə dayanmır. Ən sağlam uşaq odur, əgər bir yerdə dayanmırsa. Uşaq əgər 3 yaşından yuxarı uşaq bir yerdə sakit dayanır, yaşlarına qoşulmursa, burada problem var, uşağın problemi var deməkdir. Əslində, xəstə odur, onu müalicə eləmək lazımdır. Ona həmişə deyirlər ki, bizdə ağıllı uşaqdır. Xeyr, ağıllı. Ona ağıllı deyirlər, amma uşaq problemlidir əslində. Uşaq əslində problemli uşaqdır. Əslində, o bir yerdə dayanmayan uşaq ən sağlam uşaqdır. Sabah dərslərində o daha aktiv oxuyur, daha tez oxuyur, daha yaddaşında yaxşı saxlayır. Bu pasivlik də iki nüansla deməli asılıdır. Birinci nüans uşağın ağlı kəsməmişdən öncədən hətta
eliyle nese tutmağa başladığı dönemden uşağı bu ağırlı telefonlara öğrəşdirmək, uşaq bütün aktivliyini gözlerine verir ve bütün günü fikri telefonun yanında olur. Əzəllərdə hədsiz dərəcədə zəifləmə, atrofiyalaşma, öz yaşlılarından əzələ kütləsi barədə və əzəllərin aktivliyinə görə çox geri qalır bu cür uşaqlar. Və ikincisi də hansı yanaşı xəstəlik uzbatından bu hal baş verə bilir. Əgər xəstəlik uzbatından ola bilsin ki, valideyn bilməsin ki, bunda hansısa xəstəlik var, bu biraz bağışlanlandı. Amma ikinci halı valideynlər özləri yaradır. Uşaq tək sakit olsun, tək başım sakit olsun, hətta evdə dava salan, telefonu vermədiyinə görə evdə dava salan uşaqlar var ki, bəli. Çünki o öyrəşib axır, yəni uşağı... Dünyasını virtual aləmdə qurub artıq, əlindən ala bilməzsən bu, onu. Bu, bir azdan sonra, təsəvvür edin ki, 9 yaşına qədər virtual aləmdə yaşamış uşağı, qəflətən valideyn qərara gəlir ki, uşağı bir idmana yazdırım, biraz aktivləşsin. Orada da müəllim hər bir uşaqla fərdi məşğul olmaq, mən deyirdim, imkanında da deyil. Yani yaş qrupları üzrə. Ən azı bir 10 uşaq olacaq orada. Bəli, yaş qrupları üzrə bölürlər. Yaş qrupuna görə də hər yaşın da öz deməli, məşqləri var. Bunları da, bəli, bu uşaq digər yaşıtlarından geri qalır. Niyə geri qalır? Çünki bu əzələ aktivliyi o dərəcədə deyil. Və müəllim də hansısa bir aktivlik dərəcəsini çatdırmaq üçün hansısa bir tapşırığı verir. Və uşaq bacarmadığı işlərin, əzələni götürə bilmədiyi yükün altına girmək məcburiyyətində qalır və oynaq ağrıları baş verir. Aydın. Yəni, oynaq götürə bilmədiyi yükü götürür. İnsan durub yeriyərkən, elə ayağa qalxmaq üçün də müxtəlif əzəllərdən istifadə edir. Bəli. Əzələr, əzələ qrupları, hansısa bir qrup əzəli işləmədikdən insanın normal yerişi pozulur. Arxadan baxdı da görsən ki, ya sağ tərəfə çəkir, ya sol tərəfə hansı əzələrin işlənməməsi uzbatından istər-istəməz özünü İnsan göstərir. İnsan ayağı çəkir. İnsan normal ayaq üstə dura bilirsə, normal yeriyirsə, deməli bütün əzələr işləyir. Amma o əzələrin gücü nə qədərdir, bu yükü nə qədər götürə bilir? Biraz yaşlı şəxslərin oynaqlarla danışanda danışacaq ki, insan durur 100 metr gedir, sonra deyir ki, yoruldum. Oturmağa yer axtarım. Niyə? Çünki əzələnin gücü ora qədər çatırdı. Orada əzələ yükü götürə bilmir, tam yükü buraxır və ağırlıq daha çox düşür oynaqların üzərinə. Və oynaqların üzərinə, normal halda 50% oynaqların üzərinə düşə bilər. Bu uşaqlarda da bu cürdür, böyüklərdə də bu cürdür. Yaşlı şəxslərdə də. Əgər o 50%-dən artıq yük oynağın üzərinə düşürsə, oynağın ağrıması normal bir haldır. Əgər uşaq oynayarkən oynağım ağrır deyirsə, mütləq orada xəstəlik axtarmaq lazım deyil. Əzələnin yükünü, o aktivlik dərəcəsini uşağına artırmaq lazımdır ki, öz yaşıtlarına gəlib çatsın. Öz yaşıtlarına çatandan sonra aktivlik dərəcəsi, oynaqda ağrı varsa, bəli, orada da həkim baxanda ilkin etapda da hansısa xəstəliyin olmasını təyin edir, müəyyən eləyə bilir. Amma elə hər oynağım ağrır deyən uşaq xəstə deyil. Aydındır. Sadəcə olaraq pasiv şəraitdən uşaq qəflətən aktiv şəraitə keçmək istəyir. O keçid dövründə də ağrılar mümkündür olsun. Və burada bir məsələ də var ki, heç vaxt iş görməyən adam qəflətən iş görmək fikrinə düşəndə də oynaq əzəllərdə ağrılar olur. Üst turşusunun toplanması nəticəsində baş verir. Bunu o qədər eləmək lazım ki, deməli, süd turşusunun toplanıb dağılma prosesi sürətlənsin. Uşaqlarda da bu cürdür. Heç vaxt işləməyən əzələni qəflətən uşağı qaçmağa məcbur eləyəndə, hansısa idman hərəkətlərini etməyə məcbur olduqda, burada nəinki bütün əzəllər, bütün oynaqlar, bütün orqanizmin hər bir yeri ağırmağa başlayır uşaqlarda. Bundan qorxmaq, çəkinmək lazım deyil. Əgər xəstəlik uzbatından deyilsə, burada həmin yüklənməni gündə biraz olmaqla artırmaq lazımdır. Və bu idman hərəkətlərində uşaqlar ancaq elə məşqə gedəndən gedənə həftədə 2 dəfə, 3 dəfə deyil, hər gün eləməlidirlər. Evdə də bununla məşğul olmalıdırlar. Da evə gələndə telefona yapışıb, 8-10 saat telefona yapışır uşaq. Yəni bu 8-10 saat telefona yapışmış bir uşaq da hansı aktivlik dərəcəsindən söhbət gedə bilməz. Gələcəkdə, bəli, gələcək istər-istəməz pasivləşmə baş verir. Olsun ki, bugün artıq piyləmə baş verir, artıq piyləmə sonradan ikinci bir problemə gətirir. Həm də bugün nəzərə alsaq ki, əksəriyyət, xüsusən də şəhərlərdə yaşayan uşaqlar, yəni bina evlərinə qapalı vəziyyətdədirlər, birdən-birə idman alınmır. Qısa bir fasiləmiz olacaq. Müzakirəmizə davam edirik. Əslində, kəş ki, biz o fasilədə olan müzakirəmizi də efirə daşıya bilsək, amma daşıya bilmirik. Doktorumuz gözəl bir məqamı da vurguladı. Bugün bütün anaların əminəm ki, bu dərdi bəlasıdır. Doktorumuz o pozanı çox qəşəng göstərdi.
Kindiki uşaqların dərdi, bəlası nədir? Yəni o kadar uzun danışa bilmirik efirdə, təəssüflər olsun. Ama bugün həqiqətən uşaq ve yeniyetmə yaşların çox böyük bəlası var. Xüsusən də bu telefonlara bağlı olarak o oturuş pozalarını almaları divanda qəribə bir formada, telefon əllərində, baş o tərəfdə. Yəni doktor deyir ki, sonra gəl bu onurğanı düzət. Çox çətin məsələdir. Doktor, yaş qruplarını çalışaq tez-tez keçək. Bəli, yaş qrupları üzrə deməli bu yeniyetmə yaşında da ən çox bu oturuş qaydalarına nəzarət etməmək və 9, 10, 13-14 yaşda oturuş qaydalarının daha çox pozulmasına səbəb olan amillər divan kreslodur. Bunu da qeyd eləyək və divanın kreslonun ümumiyyətlə yeniyetməli yaşında divanda kresloda oturan uşaqların və oturduqdan sonra da bu telefona baxmaq problemlerinin fəsadları çox güclü olur. Bəli. Çox ağır fəsadlara gətirib çıxardır. Yəni bu bundan qaçınmaq lazımdır. Əgər uşağın bükülməsi, kifozu, skalyozu varsa. Doktor, necə deyirəm, gözəl ənənələrimiz var idi, yerdə oturmaq kimi. Bəli, bu cür uşaqlara ya stulda oturmaq ya da yerdə oturmaq daha məsləhətlidir. Və yerdə də oturarkən, onu da bir şey də qeyd edeyim, kiçik yaşlı uşaqlarda yerdə otuzdurarkən onlar daha çox bəzən bu çanaq oynağında hansısa bir kiçik problem olanlarda da olur. Veyahut da ki, özündən böyük uşağa baxaraq, onu yamsılayaraq baş verir. Ayaqlarını yana açmaqla oturmaq. Bu da gələcəkdə problemlərin əmələ gəlmə amillərindən biridir. Yəni bu cür uşaqların ya özündə problemi var, ya da özündən öncəki uşaqlardan kiməsə baxıb o cür oturmağı, bütün kiçik yaşlı uşaqlar böyük qardaşına, bacısına baxmaz. Yamsılamağa çalışır. Biraz yaşda keçdiyin artık evde ata varsa atıya veya anaya oxşamağa, onun oturuşunu yamsılamağa çalışırlar. Bəli. Yani valideyn eğer divanda oturup eli kulağının dibinde yarım uzanmış vəziyyətdə televizora baxırsa, o qalxan kimi uşaq onu yamsılamaq istəyir. O da o cür baxmaq istəyir. Yani valideyn o cür oturup uşağa düz otur deyə bilməz. Deyə bilər ama faydası yoxdur. Çünkü uşaq onu eləməyəcək. Birinci növbədə valideyn örnək olmalıdır, bardaş qurma oturmalıdır, onu uşağa göstərməlidir. Yəni bardaş qurma oturmağı öyrənən uşaq, ona o riayət edən divanda kresloda oturmayan uşaq da kifozun və yaxud skalyozun əmələ gəlmə ehtimalı çox aşağıdır. Deyərdim ki, kifozun əmələ gəlmə ehtimalı doktor, baxın, görürsünüzmü, adicə bir oturuş qaydalarından danışırıq. Deyirsiniz ki, bu problemlər yaranmaz. Deməli ki, bizim əslində bugün sahib olduqlarımızdır bizi xəstə eləyən. Divan kreslolardır. Bütün rahatçılıqlar hansısa fəsada, xəstəliyə gətirib çıxarır. Bəli. Yəni, rahatçılıq bütün günümü orada keçirmək üçün deyil. Yəni insan bir bədəninə də əziyyət verməlidir, hansı hərəkət eləməlidir. Yəni insan nə qədər komfort axtaracaqsa, o qədər xəstə olacaq. Komfortdan da istifadə qaydası var. Saat. Divanda kresloda 8 saat, 9 saat, gününün 8-9 saatını keçirən uşaqdan hansı sağlamlıq gözləmək düzgün deyil. Yəni. Bu absurddur, yəni mümkün deyil. Hətta doktor, evimizdəki düşmənlər başlığı altında bir məqalə də oxumuşdum bu divan qoltuqlar barəsində. Bəli, hətta babasından bağırsaq problemlərindən tutmuş dayaq hərəkət sistemini. Bəli, ciddi organlar sonuçtan düşür. Sonraki etapta artık 17-18 yaşından sonraki baş veren iltihabı xəstəliklər, oğlan uşaqlarının daha çox Bechterev xəstəlikləri özlərini göstərir. Çox az hallarda qız uşaqlarında rast gəlinir. Çox az ehtimal, 5%, 8% ehtimal və ağır fəsadlara gətirib çıxarmır. Ancaq kişilərdə bu baş verə bilir. 17-18 yaşından sonra ta 40-45 yaşına qədər insanlarda rast gəlinir. Və digər oynaq xəstəlikləri bayaq qeyd elədiyim autoimmun xəstəliklərdir ki, 25 yaşdan sonra qadınlar arasında daha çox rast gəlinir. Kiçik oynaqların deməli rigidləşməsi başlanğıcı ilə başlanır, sonradan ağırlaşmalarla böyük oynaqların fəsadlarına qədər gətirib çıxarır və hətta birinci qrup əlilliyə qədər gətirib çıxara bilir. Elə uşaqlarda da həmçinin, uşaqlarda da yüverin reumatoid artritlər düzgün müalicə olunmazsa birinci qrup əlilliyə qədər gətirib çıxara bilir. Məsələn, bizim elə paylaşımlar eləmişik internetdə, kimsə maraqlansa girib baxa bilər. Deyil uşaqlar var ki, bizdə məsəl üçün kontraktoru ilə bir il biz ona əziyyət çəkmişik. Açılsın deyə. Bəli, doktor, Instagram səhifənizdədirmi bunlar? Bəli, normal yerişini sosial şəbəkələrdə var. İnsanın normal hərəkətini təmin eləmək üçün müalicə həm əziyyəti çoxalır, həm xərcləri çoxalır. Valideyn bir il uşağı gətirib aparıbdır ki, mənim qızım böyüyəndə şikəst olmasın. Amma onu ilk öncədən müraciət eləsəydi, düzgün müalicə gedərdi, iş o həddə gəlib çıxmazdı. Yəni düzgün, bu böyüklərdə də bu cürdür. İstəyir ankilozlaşan spondiloartrit, Bechterev xəstəliyi dediyimiz, yəni onun müalicəsi hal-hazırdır ki, tibbin bu nəaliyyətləri ilə
tam sağalması mümkün değil. Ama tam müalicə edib əlilliyə aparan yoldan qaytarmaq mümkündür ki, normal insan qaməti düzdürsün, formalaşsın və ömrün sonuna qədər əlil olmasın. İnsan normal həyat tərzi sürə bilsin. Doktor, bir tamaşaçımız belə bir sual verir. Deyir, ayaq barmaqlarımda şiddətli ağrılar var. Çox həkimlərə getmişəm, heç bir nəticə yoxdur. Bu nəyə bağlı ola bilər? Hər iki ayağın barmaqlarında mı? Bu, əgər hər iki ayağın barmaqlarında iltihabı proses yoxdursa, həmin nahiyədə istilik, yerli hərarətin olması deyilsə, deməli bu artrit deyil. Bu daha çox böyük ehtimal ki, bel fəqərlərində baş verən hansısa problemlərlə əlaqədardır, sinir sıxışması ilə ola bilər. Aha. Əgər o xəstənin pəncəsinin də pəncəni... Deyil, hətta yata da bilmirmiş ağrıdan. Ağrı, daha çox ehtimal ki, bu bel fəqərlərinin deformasiya degenerativ xəstəliyidir. Əgər, bağlı əgər xəstənin pəncəsində bu barmaqların altında bu hissədə də şiddətli ağrılarla müşahidə olunursa, bəli, %99% ehtimal ki, bel fəqərlərinin problemləri ucbatından ağrı çəkir. Əgər yerli iltihab prosesi yoxdursa, çünki yerli iltihab da ola bilər. İltihab ola bilər, podagrik artrit olsun, artrit olsun, reumatoid artrit olsun, yəni dəxli yoxdur. Bunu hansısa həkimə müraciət etsə, istənilən həkim o diaqnozu təsdiq edə bilər. Yəni bu cür xəstə evdə oturub mənim ayağım niyə ağrıyır deməməlidir. Onu demək ki, hansısa artı, bir həkimə yaxınlıqda bir həkimə müraciət etməlidir. İltihab proseslər yoxdur, demək ki, fikir belə yönəlməlidir. Bəli, əgər iltihab prosesi yoxdursa. Yəni o iltihab prosesinin olub-olmadığını xəstə özü də təyin edə bilər, istiliyin yerli istiliyin olub-olmaması ilə. Hansısa bir həkimə də müraciət edə bilər, həkim də bu işi təsdiq edə bilər. Hansı mövzudan danışırdıq? 25 yaş, yəni orta ağıl yaşlarda olan xəstəliklər. Daha çox orta yaşlarda bu rast gəlinə bilər. İdman zədələnmələri, menisk yırtıqlarına daha çox rast gəlinir. Onu da qeyd edelim ki, menisk yırtıqları da hal-hazırda çox düzgün, yəni tam müalicəsi mümkündür. Hansısa bir yaşda menisk yırtığının olması məlum məsələdir ki, 50-55 yaşdan sonra menisk yırtığının olması üçün cərrahi əməliyyata heç bir ehtiyac yoxdur. Cavan şəxslərdə də əgər zədələnmənin miqyasından neçə faiz zədələnmə və formasından asılı olaraq müalicələri mümkündür. Amma bəzi hallarda cərrahi əməliyyata göstəriş sayılır. Və sonraki etapda zədələnmələr daha çox rast gəlinən artrozlardır. Artrozlar cavan şəxslərdə də hansısa bayaqların saydığım xəstəliklərin fəsadı kimi də artrozlar baş verə bilir. Çünki bayaq dediyim kontraktura baş verməsi, iltihab xəstəliyi sonra o da artrozdur. Amma yaşla əlaqədar və yaxud da ki, cavan yaşlarda hansı kiçik zədələnmələrdən sonraki artrozlar artıq bu saat qlobal bir problemdir. Artıq çəkidə onun üzərinə gələndə daha da ağırlaşmalar verir. Xəstə ilk öncə yeriyərkən bir 500 metr gedərkən ağrılar baş verir. Oturub dincələrkən ağrı tamamilə çəkilir. Sonrakı hallarda biraz da ağırlaşdıqdan sonra artıq xəstə 100 metr gedə bilmir. Biraz da ağırlaşandan sonra hətta yerindən qalxa bilmir. Bu getdikcə xəstəlik ağırlaşır. Və bu ağırlaşma müddəti hətta 5-6 aydan 5-6 ilə qədər çəkə bilər. Ağırlaşma müddətinin nə qədər çəkməsi yəni konkret deyil. Bu xəstəliyin gedişindən, xəstənin çəkisindən, yaşından, yanaşı xəstəliklərin olmasından, çünki xəstəlikdə əvvəla endokrin problemlər varsa, zobda problem, şəkərdə problem, digər problemlər varsa, bu cür xəstəliklər daha sürətlə irəliləməyə başlayır. Və yaxud da ki, cərrahi əməliyyat olunub, hansısa bir orqan çıxarılıbsa, bundan sonra fəsadların baş verməsi, erkən klimaksın keçirməsinə səbəb olan amillər baş veribsə, bu xəstəlik daha 55-60 yaşdan sonra deyil, bəzən 45 yaşdan sonra da rast gəlinməsi mümkündür. Amma hər oynaq ağrısı artroz demək deyildir. Bir çox hallarda, biz təcrübədə bunu çox görürük, bir çox hallarda xəstə müraciət edir diz ağrısı ilə, amma sonradan məlum olur ki, ağrının səbəbkarı beldir və yaxud da ki, hansısa çanaq orqanlarıdır, çanaq oynağının problemidir, üz aşağı irradiyası eləyən ağrılardır, hansı ki, xəstə konkret diz ağrılarından şikayət edir. Bunun formaları hansı formada olur, bundan asılıdır. Xəstə əgər yerindən qalxarkən problem yaşayırsa, burada oynağın problemindən çox, daha çox deməli işə əzəllər də qoşulub. Burada yanaşı olaraq təhsil ilə oynağın müalicəsindən söhbət gedə bilməz. Yanaşı əzəllərin problemi və yaxud üçüncü dərəcəli artroza gəlib çıxıbsa problem, xəstənin təhsil oynağının problemi burada rol oynamır, problemin həlli rol oynamır. Mümkün deyil ki, üçüncü dərəcəli artroz olan insanın bel fəqərləri normal olsun və yaxud çanağın quruluşu normal olsun, insan normal yeriyə bilsin.
ister istemez orada problemin olması labüttür, mümkündür ki mütləq olsun. Hatta ağır dərəcəli artrozlarda, 4. dərəcəli deformasiyalarda özünüz de müşahidə eləmiş olarsınız. Bəzən hətta cərrahi əməliyyat keçirmiş insanlar ki var ki diz oynağı endo protez olunub, protez qoydurmuşam ama yenə yeriyə bilmirəm. Niyə yeriyə bilmir? Çünki qamətin pozunluğu bərpa olunmayıb. Qamət düzəlməlidir insanın. Oynağın hərəkət oxu düzlənməlidir ki, düzəlməlidir ki, burada siz hansısa etdiyiniz müalicənin və yaxud da ki, əməliyyatın bir xeyrini görəsiniz. İnsanın əgər cərrahi əməliyyatdan sonra, yaxud da hansısa müalicədən sonra, getdim hansısa bir müalicəni alədim, amma yenə də ağrıyıram, hərəkət oxu deməli düzgün bərpa olunmuyub. Bəli, əzələlər o gərginliyə gətirilib çıxarmayıb ki, çıxmayıb ki, sizi ayaq üstündə saxlaya bilsin. Nəticə itibarilə də onda endoprotezlərin və travmatoloqların antireklamı gedir. Bağlayırlar ona. Əməliyyat olundu, nəticəsi olmadı. Deyəsən, əməliyyatımı düz eləməyiblər. Yəni, burada hansısa həkimi qınamaq lazım deyil. İnsanın həkim onu əməliyyat elədi, bitdi. Ondan sonrası artıq o həkimin günahı da deyil, onun problemi də deyil. Və yaxud da ki, o cərrahi əməliyyata qədərki problemlər. Cərrahi əməliyyata qədərki problemi, əgər düzgün yanaşma tərzi ilə düzgün müalicəsi aparılsa, bəlkə də bir çox hallarda heç cərrahi əməliyyata sonradan gətirib çıxarmaz. Hətta 3-cü dərəcəli artrozları belə yaşından asılı olaraq xəstəlikdən geri döndərib normal həyatını, yerişini, yaşayışını təmin etmək mümkündür. Burada amma bir qədər əziyyəti, xəstəlik ağırlaşdıqca xəstənin əziyyəti də artır. Məlum məsələdir ki, yəni, yaş artdıqca xəstəlik artır, üstəliyir. Çəki artdıqca xəstəlik daha da irəliyir. Artroz problemində təəssüf ki, artrozlar daha çox aşağı ətraflarda rast gəlinir. Yuxarı oynaqların artrozlarında həmin oynağın hərəkətini deməli, nəzarət eləmək, onun iş qabiliyyətini artırmaq daha tez olur. Çünki xəstəyə uzaqbaşı deyirsən, bu qolla hansı hərəkət eləmək olar, hansı hərəkət etmək olmaz. Amma aşağı ətraflarının artrozlarında xəstə minimum hərəkətlərini yerinə yetirməlidir. Harası getməlidir, gəlməlidir və çox ağır hallarda xəstə bəzən hətta əl arabasında müraciət edir ki, birinci sual bu olur ki, xəstə nə vaxt yeriyəcək? Xəstənin əgər yataqdan kiminsə kömək olmadan qalxa bilmirsə, onun yeriməsi necə mümkün ola bilər? Xəstə birinci oturduğu yerdən ayağa qalxmağı bacarmalıdır. İnsan ayağa qalxarkən bir fikir verin, çox asta hərəkətlə ayağa qalxın, görün nə qədər, hansı əzələlər nə qədər hərəkət edir. İşə cəlb olunur, bəli. Bəli, hansı dartıma qüvvəsi ilə dartır hərəkət. Bu hərəkət əgər yoxdursa xəstədə, oturduğu yerdən ayağı özü qalxa bilmirsə, bunun yeriməsinə çalışmaq lazım deyil. Birinci, onun ayağı qalxmasını təmin etmək lazımdır ki, ayağa qalxa bilsin. Ayağa qalxa bilən xəstənin artıq yerimə məsələsi biraz sadələşir. Çünki əzələ qrupları artıq işə qoşulur, işləməyə başlayır və insanın hərəkətini təmin edə bilər. Yoxsa ayağa qalxa bilməyən xəstə nə vaxt yeriyəcək? Ayağa qalxa biləndə. Bunu biz demək olar ki, hər xəstə gələndə deyirik. Ona görə dönə-dönə təkrar edirəm ki, yəni yaş qruplarının bu problemləri var. Xəstə yatağa yıxılana qədər onun əzələsinin bərpası, oynağının bərpası daha asan olur. Yaşlı şəxslərdə, məsələn, 60-70 arasında bir qrup, xəstələrdə 70-80 arası bir qrup, 80-dən yuxarı demək olar ki, tamamilə sürətlə gedir proses. 60-70 arası xəstə qruplarında, əgər 60 yaşa qədər sağlam həyat tərzi keçibsə, 70 yaşa qədər bu xəstə, əgər hansısa bir xəstəlik uzbatından yatağa düşərsə, burada əzələ atrofiyasının getməsi təxminən 2-3 aya qədər çəkir. 70-80 yaş arasında bu hal baş verir 5-8 həftə, yəni ay yarım, 4-5 həftəyə artıq tamamilə atrofiyalaşma gedə bilir. Yəni 5 həftə yataqda yatan insan artıq ayağa qalxmaqda çətinlik çəkə bilir, yeriməkdə çətinlik çəkəcək. Əgər özünü məcbur eləyib, çox yeriməyə məcbur eləsə, əgər əvvəl oynaq problemi yox idisə də artıq oynaq problemi başlayacaq. Çünki yataqda olduğu müddətdə əzələnin atrofiyalaşmasının qarşısını almaq lazımdır.
biz indi osteopatik prosedurları oynaq problemlərini edirik. Əzələ uyur da, belə deyək. Əzələ özünü itirir. Yəni öz funksiyasını unudur. Götürmə qabiliyyətini qabiliyyəti zəifləyir. Bəli, zəifləyir. Hərəkətdə olmayan əzələnin qaldırma, yük qaldırma gücü azalır. Yəni. Və gücü azaldığına görə də artıq insan ayağa qalxdıqda onu ayaq üstə saxlaya bilmir. Doktor, əslində bu insanların yataqda qalması ilə bağlı bir məqalə qarşıma çıxmışdı. Çox da diqqətimi çəkdi, oxudum. Baya bir izahatı var idi, geniş. Hətta sən demədiyi yataqda olan insanın enerjisini təbiət donudurmuş. O dərəcədə təsəvvür eləyir. O enerji deyir, yavaş-yavaş sönməyə başlayır. İnsan, bilirsiniz necədir, hətta həyat işkini belə unudur insan. Yəni. Bəli, ayağa qalxmağa tənbəlləşir. Bu tənbəlləşmək özü əzələnin atrofiyalaşması deməkdir. Çünki əzələdə tonus olduqda insan daha çox durub qalxmaq istəyir, yerimək istəyir. O əzələ tənbəlləşdikcə, atrofiyalaşdıqca daha çox tənbəlləşir insan. İnsan daha çox yatmağa, uzanmağa və yaxud oturmağa meyil göstərir. Bu uşaqlarda da bu cürdür. Deyim ki, siz əzələ uşaqda nə qədər atrofiyalaşmış uşaqdırsa, o qədər də qaçmağa, yerməyə həvəs göstərmir. Yaşlıları məsələn hansısa qaçırlar həyətdən, məktəb tənəffüsdə qaçırlar. Bu uşaq otaqdan çölə çıxmaq istəmir. Çünki bir iki qaçanda yaşıdından geri qalacaq, utanacaq, onun dərdindən çölə çıxmır. Çölə çıxmadıqca da daha da tənbəlləşir əzələlər. Bu proses getdikcə yaş artdıqca daha da. Ruh halına da təsir eləyir. Ruh halı da düşür. İstərs, bəli. İnsan psixoloji olaraq ayağının altı düz olan uşaqlarda da belə olur. Onlar da bu problemi yaşayırlar. Ayağının altında düz olan uşaqlar zaten qaça bilmirlər. Bəli, yorulurlar. Biraz qaçarkən tez yorulurlar. Bunu da vaxtında düzgün müraciət etdikdə burada xəstənin pəncəsinin əyriliyini də, ayağının, bilirsiniz, müalicəsi olmayan xəstəlik demək olar ki, yoxdur. Sadəcə onun vaxtında müraciət etdikdə cərrahi əməliyyata ehtiyac olmur. Ən axırıncı addım cərrahi əməliyyatdır. Bayaqları qeyd elədiyim kimi, axır vətərinin qısalığında, yaslı pəncəlikdə, əyri pəncəlikdə, skalyozlarda, hansısa etaba qədər tam müalicəsi mümkündür, hansısa sağalması mümkündür, hansı yaşa qədər yaxşılaşması mümkündür. Tam müalicəsi olmasa. Heç olmasa yaxşılaşa bilər, yaşlılar kimi qaça bilər, hansısa yaş həddinə qədər normal hərəkətlərini eləyə bilər. Yəni, bundan məhrum etmək lazım deyil uşaqları ki, hə, yaslı pəncədir, yaslı pəncəlikdən bir şey də deyim ki, çox tez-tez rast gəlirəm. Əsasən də uşaqları nənələr, yaşlı şəxslər gətirəndə deyirlər ki, hə, filan kəsdə də var, onu oxşayıb yəqin. Onu, yəni, bunun dəxli yoxdur. Uşaqda hansısa çatmazlıq varsa, onu bərpa etmək lazımdır. Uşaq əgər atasını oxşayıbsa, babasını oxşayıb, əmisini oxşayıbsa, o demək deyil ki, belə də qalmalıdır. Uşaq ömür bu əziyyət çəkməlidir. Xeyr, onu müalicə etmək mümkündür, müalicədən sonra tam sağalması mümkündür. Hətta skalyozları belə bəzən yozurlar ki, filan kəsə oxşayıb yəqin. Oxşayıb, oxşayıb də, yəni filan kəsdə də varsa bu uşaqda da belə təbii olması oxşayacaq yəni. Demək deyil. Yəni oxşaması, amma problemini arada qaldırmaq lazımdır. Hələ onun da o əziyyətləri çəkəcəyi anlamına gəlmir. Onu düzgün müalicə etmək mümkündür. Çünki zamanla bunlar yenidə sayılmayacaq. Yaşlı şəxslərdə də məsəl üçün müraciət edirlər, qadın müraciət edib artrozla, hər iki dizdə artrozla. Deyirəm, bunu vaxtında tam sağaltmaq mümkün idi. İndi biraz yaxşılaşdırmaq olar. Deyir, mənim anamda da belə idi deyə ona görə fikir vermədim. Yəni, əksinə ananızda belə idisə, daha erkən yaşda fikir verməliydiniz. Yəni, tez gələrdiniz, olmazdı belə. Bəli, olmazdı. Yəni, ananda belə idisə, demək, o demək deyil, səndə də belə olmalıdır və yaxud qızında da belə olmalıdır. Yəni, bu yaxşı, məntiqlə bu yanaşmaq lazım deyil. Yəni, xəstəliyə. Biz onda niyə irsiyyətdən danışırıq? Niyə irsiyyatqınlığınız varsa, həkimə daha tez gedin deyirik? Qəbullanırsınızsa, niyə deyirik bəli, bunları? İrsi yəni, meyilliliyi olan insanlar, irsi meyilliliyi, hansısa bir xəstəliyə qarşı irsi meyilliliyi olan insanlar, o baş verməzdən öncə onun profilaktikasını aparmalıdırlar. Və onu da qeyd edeyim ki, bütün xəstəliklərin profilaktikası var. Oynaq xəstəliklərindən gedirsək söhbət ki, bəli, onların hamısının profilaktikasını aparmaq mümkündür ki, o hal baş verməsin. İndi Allah göstərməsin, avtomobil qəzası da hansısa alınmış travmalar, bu başqa. Amma əksər xəstəliklərin profilaktikası mümkündür. Doktor, hətta çox üzr istəyirəm. 48 yaşında Leyla adlı bir xanım tamaşaçımız soruşur ki, deyir, dizlərimdə ciddi ağrılar var, yanaşı olaraq belimdə də ağrı var. Dizlərimin ağrısı belimə bağlı ola bilərmi? Dizlərin ağrısı belə bağlı ola bilər. Yəni, burada çox hallarda belin ucubatından dizlərdə ağrılar ola bilir. Amma
elə doğru ki, əksi də baş verir. Hansısa dizdə baş verən problem insan axsadıqda, yaşın dəxli yoxdur, elə cavan şəxslərdə də ola bilər, dizdə hansısa bir problem baş versin, travmadan və yaxud zədələnmədən, pləkən inərkən, qadınlarda daha çox rast gəlinir bu hündür daban ayaqqabıda uzun zaman yeriyən zaman, dizdə hansısa bir kiçik travma nəticəsində zədə baş verə bilər və insan axsayır. Özündən asılı və hətta bu axsama o qədər belə sezilməyən ola bilir ki, insan özü hiss etməyə bilər. Kənardan kimsə tamaşa edir, görər ki, bu bir balaca axsama baş verir. Və yaxud da özü bilir, hiss eləyir, sadəcə onu gizlətmək üçün ağrı kəsicidən istifadə edir və yaxud qamətini məcburi qamətini düz saxlamağa başlayır və bu halda artıq beldə özünü göstərir. Ya iliosakral oynaqda, ya bel fəqərlərində rotasiya şəklində mi və yaxud da ki, hansısa fiksasiya və yaxud da ki, blokada şəklində özünü büruzə verə bilər ki, sonradan həmin nahiyədə əzəllər gərginləşir və əzələ gərginliyi də artıq bel nahiyəsində ağrıları gətirib çıxara bilir. Aydın. Bu bir problem digər problemi əmələ gətirə bilir. Kimə müraciət eləsin xanım? Yəni, Bakıda müraciət edirsə, biz baxa bilərik. Amma rayonlarda da, indi biz rayonlara gedəndə, indi gələn həftə inşallah Qəbələdə olacaq. Hər həftə Sumqayıtda xəstələr gələn həftənin 4-cü günü. Qəbələdə mi olacaqsınız? Gələn həftənin 4-cü günü. Qəbələdə xəstə qəbul edəcəyik inşallah. Qəbələdə olacaq. Yəni, Qəbələdə bizim... Evet, haralarda olursunuz, doktor? Bölgələri deyin, bilsin tamaşaçılarımız. Vaxtaşırıdır mı bu? Vaxtaşırı, bəzən Şəkidə xəstə qəbul edirik, bəzən Qəbələdə, bəzən Sumqayıtda hər həftə oluruq, amma digər bölgələrdə vaxtaşırı xəstələrin qəbulunu aparırıq. Efirdəki nömrələri mən tamaşaçılarımıza deyim, bölgələrdən doktorumuzun qəbuluna gəlmək istəyənlər varsa, doktor adətən bölgələrə də gəlir. Nə zaman hara gəlir, ekrandakı nömrələr vasitəsilə ətraflı məlumat əldə edə bilərsiniz. O nömrələri götürün, əlaqə saxlayın. Buyurun, doktor, davam edək. Doktor, mən istəyərdim bir qədər kollagendən danışarsınız. Anadan gəlmə bəzən deyirlər, kollagen çatışmazlığı oynaqların ciddi deformasiyalarına gətirir. Bu irsi xəstəliklər, belə irsi xəstəliklər baş verir. İrsi xəstəliklər fonunda. Ciddidir mi? Hətta kalsiumun ciddi, yəni onun da dərəcəsində asıldı. Kalsiumun çatmazlığı uzbatından baş verən osteogenezis xəstəliyi var ki, sınıqlar, sümük sınıqları baş verə bilir. Bu genetik xəstəliklərdir. Bunu uşaq doğulmamışdan öncə bu diagnozu qoymaq genetik laboratoriyalar vasitəsilə mümkündür. Amma uşaq doğulduqdan sonraki uşağa kollagen verim güya yaxşı olsun, bu yanlış bir yanaşma tərzidir. Çünki kollageni oral yolla qəbul etməklə oynaqda kollagenin əmələ gəlmə anlayışı deyə bir şey yoxdur. Bu mifdir, yəni bu belə bir dünya... Niyə var o zaman bu kollagen tabletləri bu qədər? Yəni, mən onları həmişə deyirəm ki, bu cür tabletlərin bir adama xeyri var, o da satana. Yəni, onları qəbul etdim deyə, sağaldım deyə bir anlayış yoxdur. Bu ancaq şüuraltı təsir göstərə bilər ki... O zaman kollagen çatışmazlığı varsa, məsələn, belə bir irsi xəstəliyi olan nəsil varsa, onlar necə nəzarət eləyəcəklər o oynaqda? Bu, genetik həkimin nəzarəti altında olan problemlərdir. Bunların müxtəlif hallarda müxtəlif müalicələri mümkündür. Deməli, bunun genetiklər məşğul olur. Yox, genetikin nəzarəti altında digər hansı orqanlarda, hansı toxumalarda fəsad varsa, onun ixtisası üzrə oynaq tərəfi məsələn, ondan reumatologlar məşğul olur. Amma mütləq qaydada burada, çünki bilirsiniz necədir, kollagenin çatmazlığı təhsil oynaq kollageninə getmir. Kollagen sintezi pozulubdursa, kollagen bədəndə özü yaranmalıdır. Bədən özü yaratmalıdır. Yəni, prolin hidroksiprolinə çevrilə bilmirsə, burada kollagenin yaranmasından, kollagenin sintezindən söhbət gedə bilməz. Deməli, hüceyrə səviyyəsində artıq problem pozulur. Bəli. Hazır kollagenin qəbul olunması və yaxud oynaq boşluğuna hazır kollagenin yeridilməsi orada kollagenin əmələ gəlməsi anlamına gəlməz. Onu orqanizm özü hazırlamalıdır, özü istehsal etməlidir. Bunun üçün orqanizmə lazım olan vitamin C-nin miqdarı, metilsulfan, metanin miqdarı müəyyən dozada olmalıdır və yanaşı olaraq sümük toxuması möhkəm olmalıdır. Yaşından asılı olaraq vitamin D-nin, yəni bu artıq həkimlərin problemləridir. Hüceyrə səviyyəsində biraz çox danışdıq, tamaşaçılar üçün də maraqlı olmaz. Amma o demək deyil ki, mən kollagen qəbul elədim, kollagen düzəldi və yaxud oynaq boşluğuna kollagen vurdum deyə sağaldı, bu yanlış bir fikirdir. Xaç döşdəsindən gəlməz. Xanım, onların hamısı, həm kollagen qəbul elədin, ya xaş yedin, eyni şeydir. Onsuz da mədaltı vəzinə fermenti 12 barmaq bağırsağa çatan kimi mədaltı vəzindən kollagenaz adında bir ferment ifraz olunur və onu parçalayır. Və salam, kollagenin yolu ora qədərdir. Oradan hani keçmir.
doktor siz bilmirsiniz. Haş çok şeydir, çaresidir. Yok. Yok, haşın yeyilməsinə karşı değilim. Doktor, yeni doğulan uşağa kadar yani haş veren insanlar tanıyor. Yeni doğulan uşaqlarda o sadece mədə bağırsaq pozunluğu da yarada bilər. Bəli, çünkü, onun fermentleri yoxdur onu həzm eləyəsə. Çünkü o uşaqda o ferment yoxdur. Bəli. O olmayan fermentlə uşaqda mədə bağırsaq problemleri bəli. Sonradan... Gələcəyin şəkər xəstəsini, mədaltı vəz xəstəsini, həzm sistemi xəstəsini yaradırsınız. Həzm problemlerini 100% yaradırlar. Yəni. Yəni o uşağa güya haş verdim ki, kollajeni yaxşı olsun uşağa. Yox, yəni, o deyil. Doktor, o çok sağ olun. Teşekkür ederim geldiğiniz için. Biz ayrılan zaman yekunlaşdı. Doktorumuz Mayomet Klinikası Pertext Revmatologi ve Osteopatiya Mərkəzinin həm də rəhbəriydi. Özünüzü yaxşı baxın. Sağ olun. Doktor Məlahət Parazitalgin Qurt Şərbətinin sponsorluğu ilə Yaşamaq Gözəldiri izlədiniz.